Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda biabırçı olay baş verib. Bir az xəbər verir ki, Yalçın Paşayev adlı şəxs keçmiş həyat yoldaşının şəkillərini sosial şəbəkədə əxlaqsız qadın kimi təqdim edib. Xəzər TV müraciət edən qadın bildirib ki, əmisi oğlu Yalçınla 2009-cu ildə ailə qursa da evlilikləri cəmi 8 ay çəkib. Əkiz oğul övladları var. Boşandıqdan sonra bir dəfə də olsun aliment ala bilməyib.